Azərbaycan Karate İdman Növləri Federasiyası yeniyetmələr və gənclər arasında Respublika birinciliyinə start verib. 2 gün davam edən yarış Qobustan Şəhər İdman Kompleksində başladı. Yarışa paytaxt və rayonlardan olan yeniyetmə və gənclərdən ibarət idmançılar qatılıb. Turnirdə 22 komandadan 176 idmançı öz gücünü sınayıb. Döyüşlər nəticəsində 39 idmançı birinci yerə layiq görülüb. Qobustan idmançıları turnirdə yüksək nəticə göstəriblər. Bugün ümumi lider Heydər Əliyevin xatirəsində həsr olunmuş 3-cü Respublika turnirini keçiririk. Bəli, düz qeyd etdiniz ki, yəni bu artıq bizim rayonda bu turnir ənənə halını alıb. Yəni hər il noyabr ayında biz bu turniri keçiririk. Bu turnirdə keçən ilə nisbətən daha çox idmançı iştirak etdi. Komandalarımızdan birinci yeri Qobustan komandası, ikinci yeri Nizami, üçüncü yeri Salyan komandası, dördüncü yeri Çokşindo komandası tutmuşdur. Müəyyən edilmiş çəki dərəcəsi üzrə 1, 2 və 3-cü yerləri tutmuş idmançılar diplom və medallarla təltif olunublar. Nizami Rəsulov, Rəşad Aydın, Hüseyin Qasımov, Dünya TV.